Muhterem seyircilerimiz ve Uragim'de yaşayan Türkmen milleti ve Iraki Türkmen televizyonunun görenler ve izleyenler size canından selamlar. Bugün tekrar Talafar Polis Müdürlüğü geniş bir güvenlik uygulaması düzenledi. Görek bunun için ne konuşurlar. İzleyin bizi. Kurbanım Türkmen diliye, silah fırdan mendiliye, kurbanım Türkmen diliye. Her köyüye, her eliye, her köyüye, her eliye. Yaşa Türkmen, yaşa Türkmen, yaşa Türkmen, yaşa Türkmen. Yaşa Türkmen, yaşa Türkmen, yaşa Türkmen, yaşa Türkmen. Olsun çok bayrağın, ışık versin her çırağın. İskek olsun çok bayrağın, ışık versin her çırağın. Hemen birlikte dayağın. Hemen... Taban bir gün Hutta Emniyet tabıkladı. Müdiriyet şirte tellafer bütün mafasılı hazır oldu içinde. Bu ilk Hutta dağı. Bundan evvel iddet Hutta olubdu. بها نجح لادة الحمد لله من نوال كلر نجح لادة بالغاية نادة فرض هيبة الدولة حتى خطة أمنية خير بصورة صحيحة مواطن نادخ شندا متعاون 100% يخ أقل من 100% متعاون لار فاستاذه مزدق بز جنا أجزاء الأمنية نان ومواطننا نان بربرينا قاصنا بنفس تعاون خلارندا باشا تركمان باشا تركمان يشا تركمان باشا تركمان يشا تركمان باشا تركمان يشا تركمان باشا تركمان Telefarda güvenlik uygulaması yani hutta-ı emniye devamlıdır. Yani giden günlerde bir yere kutu elədiyiz. İsteyim konuşa bize bu kutudan ehemmiyyəsi nədir? Onun uxatları izahar da harada var. Bismillahirrahmanirrahim. Hakikaten bir gün biz tənfidən təvcəhət Seyyid Vəzir Daxiliyə Muhtaramın adına o qaydı şırta Muhtaram çıxdıq bir gün bir mümarəs əmniyyə elədiq. İştirak elədi bu mümarəs əmniyyə xum müfasılı Vəzirəti Daxiliyə. Qayyamız üçün də ənəhu tabən vəzir istikməldir sistemət icraat və xutat الموضوع طلفار يعني شو خطة قربوخ خطة حماية المدينة واستيغبر رسالة اطمئنان يترغ مواطنا أنه أجهزة منها موجودة وأجهزة منها مزخة بلا موجودة خم ظروف الأرضات خشلار خم أنواع جوية دادر خم الظروف جوية دا بز بيجون يعني حقيقة باشر راضخ سبحتنا نحس حردن بخطية وهبلغ مستمر بموضوعه لقاءات الى مواطن نردن جورد مزارندن برترحب ور بعمليه مزا بو فكره مزا لان بيز تشندا غيامز رصد لما اخت اي حاله مخالفه وقابط على سيارات العرب الارور مخالف لار بشر ور مخالف خارج ضابط ور والناس مطلوبين والاوامر قبض لار خب من نار بيجون بيز طبعا قبل يوم بيجون اوتر يوخ مؤتمر يليوخ من نار هي يليوخ يعني شارع زان نفذ ليوخ بو ابلغ مستمر وشنا وبالضبط بدنا نستلم يعني بو منبردان برسالة يترم طلافار لرا ويزوتر لرا أنه أجهزة من يامز بيجون الحمد لله إشلي على مسافة واحدة وترقم على من خيار مزا برد بزم يعني مزا يوخت أنه بمواطن درجة أولى درجة ثانية يوخت بز أوامر قبض لر أوامر لر مزن صدر النار من الجهات القضائية من المراجع خمسة طبق لانر على الناس على حد سواء يعني سين بها بس طلافار ده طلافار الأطراف النظام مثلا كويلر ده علو ما الله جالس من عند جت تقريبا تكاتم أطرافه قاعدن بريا كسكتان جلا جلا قاليهم بس خطا مفارز دارمز موزعة له وضبط دارمز خمس شخبطلار خم يعني موا ملاكات مز موارد مز كامل شخبطلا وفي خطة وزارم وزع لي بقطقات على را ونقاط حرجة الغاية حتى الغاية حقق ليه بزمه هدف مز من الخطة دان وإن شاء الله حقق لاندس
İstəyəm, yəni vətəndaşların, müvatınların təavunu, dəstək görmək istəyəcəm. والله استسيسن برضه يعني برسؤال سؤال برسى مواطن نردم من إندي بلارنجا بالكش مواطن ناس صردم ديدم إخواني جوريس جوعت مز أمني يامز بس سبعة الناس حدنا شارع تايوخ نشر جوريسس شو اختر حب لاروار أزار حقيقة خوب صدقي بس تارو خبلة وطن شارع توصل بلد شارع تاني جا أولد حكمة شارع تا أولد بس رحت مزالخ بس غيامز برضه إنه هو بالاستيوخ قريب والله مواطنا حتى حسس له معاناتنا وزنا ندق عالق معلومية وبزم دخ معلومات مزور لأن بزم مواطن مكمل دأمنه. ممنون ممنون. Burada yani dediğim kim müdürün burada polislerimiz çok da 6. forcun müdürüyle istedim bir küçük görüşme edeyim görək deseler bu xuttadan. Başım üstüne biz bize tavcihat geliyor qiyadamızdan mumarasa emniye kübra bu xum Iraqdadır. Fəbiz bizcə qatamızda burada تل عفر ده مدير شرطة تل عفر نان بإمرة السيد مدير شرطة تل عفر قاقتو غرضة تقاطعات مهمة وزدار مسكرة الغرض تفتيش إليق تدقيق إليق أشخاص وعجلات الغاية إتشنان اطمئنان للمواطن البحث عن المخالفين مخالف كم سلار وارسة مطلوب كم سلار وارسة الكوزدار إلقى قبض إليق سلم إليق عدلا مجراسنا اصلا بالارج اندستي بوليسلارımız هارد هارد هذا مثلا تلفرد اوس تلفردان يزدا نقاطlarımız حاليا تقاطع الارضاد مفرق شولاق مداخل تل عفر تقاطعات الرئيسيه تقاطع النقابه تقاطع السراي بالارض مهم يرد الزرع اللي بغزار Canlı kərkük bizim qalar, təməhkəri qayım çalır Canlı kərkük bizim qalar, təməhkəri qayım çalır Bir gün gəlir meydan alır, bir gün gəlir meydan alır Ataş verir daşa Bu xuttal əmniyə yəni çox mühimdir Tlafara, yəni bu parkda, şırta mətəavundu, kəşəb, şəbdıq mətəavundu biləsincə, cəmi ələ cizil əmniyə فاللهتان استارق بلاد حافظي لحسن بخطالردن قبل تكرار ولسان يعني هي بعد دولية أزلرنا بزا يعني مهم شيء ده الله راضي وصل أزلرنا الله زلنا حافظي لحسن استم بزا كونش اسا يعني جوردي بوريس لارمز جدلر ده ده براز بزا كونش يعني نهم ياس وار بيل شيء والله إن الله كم باكتا جزال ده شوخ قوال أمنية بلا مشم تعاون ده يسحتان دين ديك والله استارق شرطة حشد جيش أوصان Özlərinin durmağı burada bizə əməndir. Biz rəhətimiz alıyıq. Bir yan getsək, avmətəl evyə getsək, rəhət alıysək, yatıysək rəhət, oğununda rəhət icə oğunuysək. Allah özlərinə sıxat, afiyyət versin, Allah özlərini hafd eləsin. Esselamu aleyküm. Esselamu aleyküm. Niyən? Müsahiyyə. يا اهلا وسهلا بك، شلون شفت تل عفر والوضع الامني؟ زين ما شاء الله حال جيد جدا. تدري الخطه الامنيه مستمره بتل عفر ان شاء الله من قبل شرطه تل عفر. على راسي. شو تقول بهال زين ما شاء الله كلش جيد، متعاونين ان شاء الله وياهم حد زين الوضع. موز تعاون باللارنجا على 24 حبه، بر شيخ بر خبر اسا بر يمين يسار برضا بر شوار بر حالوار تاثير لي دولتها بخبر لك شرطي يا شرطي على سريع قال حل اذا القضايا لارا بمنطقه ذا ان شاء الله بنحل خلمز الا حل اولر مشاكل مزيوخته بامان يا شيو عرب لر يال ريزت لر يال منطقه مزا خمس ممنون دولا رازد لا ببلدتان هر كشا حاجاتنا الر احتياجاتنا الر دونر يبنا وممنون دولا رازد لا مبادعتان الله راز اصلا شرطه لردن جميعا Ataş verir daşa Türkmen Ataş verir daşa Türkmen Duzda bir arkası var Akıl dolu kafası var Duzda bir arkası var, akıl dolu kafası var Orada milli balası var, orada milli balası var Geçti her sabah İnşallah biz Acizel Emniyyeden çok memnunuz Bu kutluyu bize bilindiriyle bu kutluyu Trafor'da Emen yaşatırıyla bizi Allah üzerine çok razı olsun Biz razıyız üzerine inşallah Arap'tı, Yezid'ti
غير بلدتن جلن وار الحمد لله يا شمامز أمان ده خطة أمنية مزخة الحمد لله دولة هيباتن بلندرية الله راضي وصل قوات الأمنية ده شرطة الأردن والجميع أفراد متعاونين للمواطنين çok parti elhamdülillah şükür. Tabii bugün bir mümarasa emniye var idi. İçinde şarkılardı şırtal mahalliye. Hum sınıflar şarkılar içinde. Daha çok faydası var ki Medine ki muvatinin. Biz burada maaşet edenlere çok faydası var. Daha bilindiri devletin heybeti var. Kuvat şırtal mahalliyenin kuvatı var. Tabii gece gündüz bunlar şeyler yani himayet-i muvatinin, merakiz şırta, şari ihtadiler, biz bilirsiniz mantık hüdudu yadı. Yani bunun çok doğruları var. İsterim bu mümarasatlarda kerrransın, yani müstakmen kerrransın. Bahar iselada bir ennehu Medine'miz emendi, muvatınlar yaşı içinde bir selam. Allah'tan isteruk, kum şehitler rahmet eylesin, şırtalarımız saklasın, hafd eylesin, özlerini nasırlasın, kum düşmanlara, yaralarımıza adıkı şefa versin. Bugün muvatına el-emniye el-batala, bir büyük kutu emniye eladile, Allah razı olsun özlerinden, özleri bize el-uyun-i sahira ve biz mantıka hüdudiye yok, isteruk heble tekrar olsun bu icraatları ve heble cennarı yani uyak kalsın. من أجل راحة المواطنين والله تنسى بأمن وأمان بزيدة ميلا سنوزنا ورمضان يا خندو إن شاء الله دعامز الله تان عراق حفظي لاسن وطلفارة وبخطة أمنية بالغير فائدة سوار أنه هيبة الدولة لازم يعني بالإنسان وبزار مواطن نردان تعاون مع القوات الأمنية لأن تعاون بين الطرفين والمساء أي خطة أمنية نجح لمس ووطن شرند يعني عزيز ده بس فقدير ينوزن هجرانا بلر وطن نشكل ده والله تنسار وحفظي لاسن جميع قوات الأمنية بكافة صنوفها والله رحمتي لاسن شهيد لارمزا يرى الله رمزا شفاء عاجلا ميرسن إن شاء الله بيجون تلافردا تلافردا يزدا بربيك خطة أمنية واريدة وتعاون دخوار بين المواطن والأجهزة الأمنية بكافة صنوفها نشكر القوات الأمنية وتستيقظ تعاون هبلة وصم بالله رنجة قوات الأمنية مواطنان والله رحمة لاسن أولى النارمزة شهيد لارمزة شرطة العران وخم صنف العران وهبلة استارغبود دولية هيبت لار هيبت ويربو تعاون وصم مواطنان شرطة عن نورتازة قوات الأمنية يعني بلا خطة أمنية دولة عن هي باسن بلندرير وشرطة العران و özleri de heble mütaavındılar muvatınlar bilesince gece gündüz yani kuvvetli emniyye kaffe sunufiye Kurbanım Türkmen deliye Dilahfardan men deliye Kurbanım Türkmen deliye Her köyüye her eliye Her köyüye her eliye Yaşa Türkmen, yaşa Türkmen Yaşa Türkmen, yaşa Türkmen Yaşa Türkmen, yaşa Türkmen Yaşa Türkmen, yaşa Türkmen Olsun çok bayrağın ışık versin her çırağın İskek olsun çok bayrağın ışık versin her çırağın Hemen birlikte dayağın Hemen birlikte dayağın Yaşa Türkmen paşa Türkmen Yaşa Türkmen paşa Türkmen Yaşa Türkmen paşa Türkmen Yaşa Türkmen paşa Türkmen Kerkük biz
bizim qalar təməhkarı qayım şanlı şanlı kərkügü bizim qalar təməhkarı qayım çalar bir gün gəlir meydan alır bir gün gəlir meydan alır ataş verir daşa türkmən ataş verir daşa türkmən ataş verir daşa türkmən ataş verir daşa türkmən arxası var aql dolu kafası var duzda büyük arxası var aql dolu kafası var orada milli balası var orada milli balası var geçti her savaşa türkmen geçti her savaşa türkmen geçti her savaşa türkmen geçti her savaşa türkmen Bəşirə dəstək başın qalır həblə istək Dəzəli Bəşirə dəstək başın qalır həblə istək Mərdlər də var bir gürək Mərdlər də var bir gürək Geçməmiş ataşa türkmən Geçməmiş ataşa türkmən Geçməmiş ataşa türkmən Geçməmiş ataşa türkmən Kifri şehri yaşar bizde, günüllerde yaşar gözde Kifri şehri yaşar bizde, günüllerde yaşar gözde Bütün olur heble sözde, bütün olur heble sözde Büyük taçsın başa Türkmen, büyük taçsın başa Türkmen Büyük taçsın başa Türkmen, büyük taçsın başa Türkmen Gördüyünüz ki, mühtərəm seyircilərimiz və bildiyiniz ki, belə güvənlik uygulaması dövlətin gücün artırır. Qabul edən İntilaf Ərəkçəsindən benim salamım qalıb sütdü və biləmcə olan kəmirəmən Tahayasin Aşıroğlu və Monteşdə Ali Əkbar Xanımoğlu. Allaha sumarladım.